Hoşçakalın. Allah kömək olsun. 31 il 102 gündür ki mən bura gəlməmişəm. Bu gün buradayam. Hansı tarixdə zabuqdan çıxmısınız? 92-ci ilin mayının 16-sında çıxmışam. Mən 16-sında çıxmışam. Lakin şəhəri işğal olunmamışdı. Çıxdıq, sonra buranı işğal elədilər, ondan sonra. Bəli. Allah sizə ömür versin. Allah sizə ömür versin. Harada yaşayırdınız bu illər ərzində? Bu illər ərzində Sarıqayda yaşamışam. Sonra Sumqayıtda, yataqxanada yaşamışam. İndə Quba yolunun üstündə, fərdi evimdə var. Orada yaşamışam. Artıq vətəndəşsiniz. Ondan böyük xoşbəxtli ola bilmərsiniz. Çox sağ olun. Allah köməyiniz olsun. O, Zabuq kəndidə tamamilə yeni görkəm alır. Cənnət yaptınız. Allah köməyiniz olsun. Allah razı olsun. Siz dünən gəlmişsiniz. Birinci köçənlərdən. Bəli, bəli. 31 ildən sonra artıq vətəndaşlarımız öz dədə-baba torpaqlarına qayıdır. Bundan böyük xoşbəxtlik ola bilmir. Çox sağ olun. Hamısı sizin sayənizdə olur. Əminəm ki, siz də hər zaman inanırdınız ki, bu gün gələcək. Gələcək. Və sizin sayənizdə. Allah sizə ömür versin. 44 günlük müharibədə siz böyük bir kütləvi informasiya vasitələrində gördüyünüz iş belə. Böyük bir jurnalist ordusunun, böyük bir müxbir ordusunun işiydi və hamını öz yerində oturtdunuz. Və bugün bizim üçün həm də gözəl günlərdən biri ki, Mehriban xanımın bizim adı günüdür. Və biz hamımız, hamılıqla, uzun ömür, can sağlığı arzuluyoruz Mehriban xanımın. Allah ömür versin, əskik olmasın. Lakin şəhərin günüdür, 26 avqust, keçən il bu gündə ordumuz Laçın şəhərinə daxil oldu. Daxil oldu. Və beləli də 26 avqust bundan sonra Laçın şəhərinin günü kimi qeyd olunacaq. Çox sağ olun. Və bütün azad edilmiş şəhərlərimizin şəhər günləri təsis edildi. İnşallah. Mənim fərmanımla növbəti bayram tədbirləri oktyabrın 17-sində Füzuli şəhərində olacaq. İnşallah. İnşallah, inşallah. Zəfərlərimiz bu, bayrağımız biz olsun. Allah, nənə, sağ ol. İnşallah. Hoş gəlmiş. Sağ ol. Allah sağ ol. Sən də hoş gəlmiş. Allah sağ ol, inşallah, sağ ol. Sağ ol. Sağ ol, cək ol, inşallah. Oğlu mələmətin gəlir, içinə çıxın. Mənim olduğum otağım görürüm, mən ölən oğlu yoldaşı təşkil edəsiniz. Mehriban xanım, nə lazımsa onu həll edəyək. Qurban olun, istəyir ki, Allah sizi qorusun. Oğlu rəhmətə gedir, istəyir ki, onun oğlu, uşağı, ailəsi buna yaxın olsun. Gəlsinlər bura. Hə, gəlsinlər bura, yaxın olsun. Gəlsinlər əlbəttə. Qırqalandı. Onlar əlbəttə gələcəklər. Siz zabuqlar gələcək. Eviniz necə, rahatdır? Rahatdır, hər şey yaxşı. Hər şey yaxşıdır. Allah sizə qorusun. Nənənin yaxın qohumları da gələcək, yəqin ki, bir müddətdən sonra. Xahiş odur ki, onların da yeri ona yaxın olsun. Onu təşkil eləyək. Bütün zabuqlar qayıdacaq. Yəni, mən şübhə eləmirəm. Çünki biz bu inşa işlərinə start verəndə, mən dedim ki, keçmiş köçkülər arasında sorğu keçirilsin. Mənə verilən məlumata görə, bütün, deməli, əksər köçkünlər, onların mütləq əksəriyyəti qayıtmağa qərar vermişdir. Ona görə zabuqlar da qayıdacaq, çünki bəzi evlərdə hələ ki tamamlama işləri gedir. Allah bütün evlərimizə, şəhidlərimizə rəhmət eləsin. Onların sayəsində, ordumuzun sayəsində biz bugün buradayız. Divar çəkilir. Bəli, istinad divarları çəkilir. Amma çaya da giriş olmalıdır.
çayı deməli bu bulaqdan ayrıca giriş gedir. Bu bulaq tərəfi onun arxasında. Yox, çaya yaxınlaşmaq üçün. Mən baxıram, siz belə çöy çəkmişsiniz divarı. İnsanlar çaya yaxınlaşır, siz girişlər edin, siz müxtəlif yerlərdə çaya giriş verin. Bəli, açın bu divarları ki, belə pilləkən eləyin, yaxud da ki, belə də geniş olsun ki, insanlar çaya yaxınlaşır. Bəzən çıxarılır ki, biraz geniş olsun. Yaxın zamanlarda açın ki, giriş olsun. Rahat burayı uşaqlardır, yaxın insanlardır, gəlsinlər çayın qırağına, burada sərinləsinlər, sonra balıq tutsunlar. Allah ömür versin, siz sayınızda maşallah. Zabıq kəndi bütün BMT-dən belə qalır. Bütün dünyada o şey Zabıq kəndi ilə qalır. Məşhur kəndi. Məşhur kəndi. Çox sağ olun. Allah ömür versin. Ermənilər gəlib burada qanunsuz yerləşmişdilər. Öyle de deyirlər ki, buradan çıxdı. Yəqin ki, o kadrları görmüşsün. Hamısını, hamısını görmüşsün. Hamısını izləmişsin. Allah ömür versin. İyi bəzərdə ad vermişdilər. Əlin şəkli Elədir. Yəni bu gün çox böyük istəmişdir. Çox bir yaxşı demiş qurudu siz istəyirik. Laçın şəhəri keçəli sentyabrın ayında gələndə qalmış görmüşdür. İndi şükür oldu. Hər çıxışında belə bütün öyrəkçilərimiz deyib, vaxt olacaq, zaman gələcək, qaşqıran bir məzbur köçünlər öz qurbanı. Məhz elə bu gün elə, həmin gün üçün. Həmin gün sevişdən kəlməm. Şükran bax, sənim də. Yəni bunu da siz davam elətdiniz. Bir də ki, buranı ki, ermənilər zəbt eləmişdilər. Burada məskunlaşma aparmışdılar qanunsuz. Xaricdən ermənləri gətirmişdilər. Və burada özləri üçün evlər tikmişdilər. Onların heç biri də qalmıyor. Mən dedim, bura gələn zabuqlular, Azərbaycan dövləti tərəfindən tikilən evlərdə qalmalıdır. Çox sağ olun. O evlər artıq qaldı tarixin qarasında. Lakin şəhərdə tamamilə belə dağılmış vəziyyət. İndi yəqin ki, gedib görərsiniz, necə gözəl şəhər olub. Yəni düzdür. Müəyyən miqyasında. Müəyyən qüvvələr vardır, xarici qüvvələr. Ancaq buna baxmayaraq, siz bunların hamısını təkdən, bunların qabağını alırsınız. Layiqincə cavablandırır, oxuyurlu yerinə alırsınız. Yəni bu əsas bir tarixi böyüklükdür. Elədir, elədir. Ermənilər heç bir rayonu qaytarmaq fikrində deyildi. Amma danışıqlarda deyirlər ki, bəli, 5 rayonu biz qaytarmağa hazırıq. Amma Laçın və Kəlbəcər bizim nəzərətimizə qalmalıdır. Çünki bunların strateji yerləşməsi, bəli, təhlükəsizlik nöqtəyi nəzərdən önəmlidir. Laçın, Kəlbəcər rayonlarının strateji yerləşməsi çox böyük. Bir də sizin vardır, Ferenkilisi. Verdiniz elə bir vəhşi qəbilə keçir. Doğrudan da var. Biz gələndə vəhşi qəbilə də yalandı onların yanında. Elə bir daşları da yeyiflər. Bütün evlər darmadağın edildi. Viran qoyub gedir. Hara gedirsən, Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, sizin bir... O yolla gəlmişsiniz, Qubadlıdan gəlmişsiniz, görmüşsünüz. Bir dənə də salamat bina yoxdur, nə şəhərdə, nə kətlərdə. Bütün dünya görmədiyini, eləmədiyini siz tək başına elədiniz. Hamısıyla döyüş edin. Hamısıyla belə düzələcək zavuq gibi. İndi də Ermənistanın bəzi xarici havadarları bunu görmək istəmirlər. Sanki bu işğal olmuyor, sanki bu vəhşilik, düşmənçilik olmuyor.
İndi 30 il ağzına su alıb susanlar, yaxud da ki erməni işğalına bərarət qazandıranlar indi gəliblər bizə qarşı iddia qaldırırlar, irad tuturlar, itham edirlər. Biz qrup yaradan xalqıq. Ermənin 30 il dağıtdığını biz 2 ilə artıq qururuq, qurmuşuq, insanlar qayıdıblar. Biz öz torpağımızdayıq. Burada əzəli Azərbaycan torpağı olur. İndi işğal dövründə hansı eybəcər ad verirsən ver, onun əhəmiyyəti yoxdur. O ad da onların başına dəydi. Yəni onlarla da keçirəcək. Biz olan kimi qovduruz onları. Sağ olun. Aleyküm selam, sizi hoş gördük. Sizi hoş gördük. Allah sizin yolunuzu hem açık edersin, başımız öylesin. Sağ olun. Hemşe dediğiniz kadar. Ne ne var sağ olun. Sağ olun. Şimdi vətənə qayıdırsınız. Bəli, bəli, böyük. Təbrik edirəm. Bu küçə boyunca evlər hazırdır. Hoş geldiniz cənabınızdır. Hoş gördük. Allah sağ olun. Can sağ olun. Versin. Bu xoşbəxti bizə qismət elədiyiniz üçün. Sağ olun, sağ olun. Sağ olun. Necə hiss edirsiniz özünüzü? Çox əla. Doğma torpaqda. Bəli, doğma torpaqda. Allah sizə uzun ömür, can sağ olun versin. Sağ olun, sağ olun. Yaşak, yaşak. Günən gəlmiş sizə. Bəli, can axşam gəlmiş. Harada yaşayırdınız bu vaxta qədər? Sumqayıt şəhərində. Sumqayıt. Şəraitiniz necə idi? Orada yatxana yaşayırdım. Bura necə? Çox əla, çox əla. Allah sizə xidmət edir. Mehriban xanım, bu gün sizin sizi də təbrik edir. Allah sizə uzun ömür, can sağlığı versin. Çox sağ olun. Siz harada yaşayırsınız? Sağ olun. Biz gelmişiz sizinle görüşe. Hoş geldiniz. Burada hoş gelmişsiniz. Allah size ömür versin. Allah sizi saklasın. Çok şadır. Ben hem çok sizinle fark edilmişim. Çok sağ olun. Başınızın tadısınız. Çok sağ olun. Bugün 30 yıllık arzumuza axır ki son koyduran sizsiz. Sizsiz. Çok sağ olun. Allah da rahmet eylesin. Hemşe sizi bizim başımızın üstünde ucalar olasınız. Bir dağ olasınız. Sağ olun. Dünyada görünmeyen işi siz görecektiniz. Biz Azerbaycan kaldırıyoruz. Biz Laçın cemaatine. Hoşbəxt günleri yaşayalım. En hoşbəxt biz. Sizin sağınızda. Allah size ömür versin. Hemşe var olasınız. Su kimi ömürünüz olsun. Sağ olun. Necədir burada? Çok yaxşı. Çok yaxşı. Dünən gelmişsiniz. Hele ki yerleşirsiniz. Bəli, bəli. Çok güzel. Doğma torpaqda yaşamaq əlbəttə böyük xoşbəxtlikdir. Bəli, bəli. Mehriban xanımı da təbrik edirik. Ad gününüzü. Çox sağ olun. Harda yaşayırsınız? Bakıda. Bakıda. İrşağada. Allah sizə ömür doğma torpağında. Doğma. Gözəl evlər, gözəl. Gül kimi yerimiz. Kəndlərlə. Bəli, bəli. Laçın şəhəri də indi. Çox gözəl şəhər. Allah sizə ömür versin. O qədər rahat olmuşuq bu gecə. Öz ana torpağımız nəvəmdir. Sən necə gəldin? Həvəslə gəlmişsən. Uşaqlar görəcəklər Zabux torpağının havasının ləzzətini. 37 il burada yaşamışam. İndi 68 yaşım var. Təqaüddəyəm. Allah sizə ömür versin. Sizin sahənizdə hər şey yaxşıdır. Sağ olun. Sağ olun. Salamat qalın. Sağ olun. Sağ olun. Çox sağ olun. Thank you.
Aleyküm. Hoş gördük. Hoş gelmişsiniz. Sağ olun. Hoş geldiniz. Tebrik ederim. Çok sağ olun. Çok sağ olun. Allah sizi olsun. Evet, bu sevinci bile dertlerini götürdüm. Teşekkür ederim. Sağ olun. Hoş bak yaşayın. Sağ olun. Çok sağ olun. Sağ olun. Minnettarım. Çok sağ olun. Hoş geldiniz. Allah size değmesin. Sağ olun. Hoş geldiniz. Uzun illerin hasretine son koydunuz. Bizi sevinç yaşattınız. Çok sağ olun. Allah Allah size uzun ömür. Azerbaycan halkının üstünde neyse eylemesin. Sağ olun. Sağ olun. Size de uzun ömür, hoş bekli. Sağ olun. Doğma diyarında. Çok razıyım. Hoş bek hayat arzuluyorum. Sağ olun. Çok razı. Allah razı olsun size. Sağ olun. Sağ olun. Harda yaşıyorsunuz işgal dönemde? Biz Sumgayıt'ta. Sumgayıt'ta. Evet. Ansar devletlerine verilmiyor yoksa? Yatakhanada yaşıyorsunuz. Yani bütün işgal dönemde. Evet. Siz buradan çıkanda birbaşa oraya geçiyorsunuz. Yok yok öyle bir neçe yerde olduk. Ahırda oradan. Sumgayıt'ta. Çok şükür ki öz vatanımız. Çok şükür. Evet. Evet. Razıyık aileliyse evet. Minnettarız size. Çok sağ olun. Laçin rayonunda indi. İnkişaf edir. Laçin şehri de güzel şehirlerimizden biridir. Şimdi yakın gelip göreceksiniz. Her şey mükemmel. Bugünle gördük. Çok sağ olun. Çok yakışık karşıladılar. Çok hürmet ederler. Çok sağ olsunlar. Sağ olun. Şimdi yerleşirsiniz burada. Sağ olun. Allah size değmesin. Sağ olun. Can sağ olun. Salam Meleşim. Hoş geldiniz. Hoş geldiniz. Şeref verdiniz. Geldiniz. Allah sizi var eylesin. Güzelcinizi yaşattınız. Tebrik ederim sizi. Çok sağ olun. Tebrik ederim. Allah sizi var eylesin. Necədir? Şükür. Min şükür. Çok ağırlar. Doğulma kentler. Bəli. 31 ildən sonra. Yaşattınız yeniden. Çok sağ olun. Allah şükür. Var olasın. Allah şükür. Kentler. Güzel. Allah şerdendirilmek edersin. Allah rahmet edersin. Size can sağlığı, hoş bak yaşayın, gurur yaradın. Kanımda dağlar da ilk defa görürler de yakin ki Laçin'in zabı kendimizdir. Cavanlar böyle həvəslə gəliblər. Çok razı olun, Allah sizlere var edersin. Yakin ki şəhərdə yaşamışsınız da, Bakıda, Sumqayıtda. Əminəm ki, burada görəcəksiniz ki, bax, bu şərait nə qədər gözəl. Əsas ki, insan öz doğma torpağında yaşayır, azad edilmiş torpağında yaşayır. Gururla yaşayın. Sizin minnettarız. Gel ver, gel şekil çektir. Kanımı da tebrik edin. Sağ olun, ben de sizi tebrik ederim. Sağ olun, Allah razı olsun. Çok sağ olun. Sağ olun. Hoş geldin sana. Sağ olun. Hoş geldin. Sağ olun. Sağ olun. Sağ olun. Təbrik edirəm. Sağ ol, Allah. Sağ olun, bala. Sağ ol, sağ ol, baba, dün sağ ol. Sağ ol, Allah canını sağ olsun. Böyle bir sənət yolmuyorsun. Sağ ol, təbrik edirəm. Təbrik edirəm. Təbrik sağ edirəm. Sağ ol, sağ ol. Gəlin, çəkdik, çəkdik. Babayın qırıqsın. Babayın qırıqsın. Sən yaxşı qurtkan var, çarptın onu. Azərbaycan yazılmışdır. Sağ ol, sağ ol. Sağ ol. Allah sana sağ olasın. Sağ ol. Gel. Tamam, hoş gördük. Hoş gelmişsiniz. Salam Meleküm. Salam Meleküm. Hoş gördük, hoş gördük. Hem siz yarattın kendimizi. Tamam, tamam. Gel buraya. Gel İlhan babanın yanında dur. Gel gel. Abi artık çekil çekil bir şey. Ne dur? Harada yaşıyordunuz bu vakitlerde? Şırranlı. Dede baba yurdumuzda gelmişim ha. Ne sayede 32 yılda buradan gitmiştim. Yani bu akşam yattığımız şöyle yatmamıştım. Allah kömeğiniz olsun. Siz sayenizde hamısı olurdu. Hoşbaşt günleri yaşayın. Bizden sos size zeytin. Bütün halkımız. Bütün Bəli. Halkımız. Bəli, bəli. Sizin sevginizinle gece diyorlar şeriktir. Sana prizim. Tamam, onu da sizsiniz. Böyük qurulu, baş ucayıq ki, bəli o torpaqlar artıq bizdədir. Var olun, cənab prezidentimiz. Sağ olun.
Benim de sözü var. Buyur. Hürmetli Cənab Prezident Ali Başkomandan, hürmetli Vice Prezident Mehriban Hanım, sizleri doğma kendimiz Zabıqda gördüğümüzde çok şadır. Cənab Prezident, biz şagirdlere belə gözəl bir məktəb tikdirdiyiniz için sizə təşəkkür edirik. Sağ ol, sağ ol, sağ ol. Sağ ol. Allah canınızı sağ eləsin. Təbrik edirəm sizi. Təbrik edirəm. Belə gözəl bütün xalqımıza. Belə gözəl kənd sağlamısınız burada. Allah sizə kömək olsun. Cənab Prezident, Laçınlar da sizi çox istəyir. Elə bir neçə il öncə siz doğum ad gününüzü Taxta Körpü qəsəbəsində Laçınlarla qeyd edirsiniz. Bu gün də Mehriban xanımın ad günüdür. Fürsətdən istifadə edib bütün kənd sakinləri adından bəli, ad günü təbrik edirik. Demişdim ki, gün gələcək və siz doğma torpağınıza qayıdacaqsınız. Ta o gün gəldi. Sağ olun, Allah sağ olsun. Təbrik edirik. Mən dəyişdirəm, sizin əmrə şəkil çəkdirir. Biz hamımız sizi çox istəyirik. Sağ olun. Sizə inandırıq, sizə güvənirik. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Sağ ol. Sağ ol. Can sağ ol. Uzun ömür. Can sağ ol. Sağ ol. Allah canınızı sağ olasın.